İmam Sadiq əleyhissalam buyurmuşdur: Hər kim kafiri sevsə, Allaha nifrət etmişdir. Hər kim kafirə nifrət etsə, Allahı sevmişdir. Sonra buyurdu: Allahın düşmənini dostu Allahın düşmənidir. Kim yəni məni sevsə, görsəm ki məni sevir, özümə vacib etmişəm nəyi? İlla kunta sema'ahu allazi yasma'u bihi. Onun eşidən qulağı mən olacam. Mən özümə vacib eləmişəm ki bir bəndəni gördüm ki məni sevir, onun eşidən qulağı olacam. Və basarahu allazi yubsiru bihi. Və onun görən gözü mən olacam. O mənimlə eşidib mənimlə görəcək. Mən necə görürəm dünyanı, o da elə görəcək. Haqqı haqq görəcək, batili batil görəcək, düzü düz görəcək, səhvi səhv görəcək. Allah necə görür? Əl-müminu yəntəzürü bi nurillah. Mömin Allahın nuru ilə görür, baxır.